təşkilata gətirdiyi bir xanım var, adını çəkmirəm. 100 dənə Əli Kərimliyə dəyər, 1000 dənə İlqar Məmmədova dəyər, 1 milyon Orduxana dəyər, onda olan qeyrə. Hər dəfə xəstələrə kömək edir, hər dəfə eşidəndə kimin ehtiyacı var kömək edir. Qurban payını da çox hissəsini o alıb sizə göndərir. Öpürəm, sağ olun, komandir, sağ olun.